Bəli. Hər bir Azərbaycan qadını da düşünür ki, mən sabah elə bir addımlatım ki, mənim yoldaşımın, qardaşımın, atamın, məni tanıyan kişilərin papağı yerdə olmasın. Bu bir, ikincisi də mən qadınları istəyirəm həmişə qabağa getsin, amma yenə də qeyd edirəm ki, ən azı bir baş məndən üstündür mənim həyat yoldaşım. Hər nə olursa olsun. Yo. Yenə də. Vallahi çünki siz nədir? Zəif qadın olsa, qadın zəif olsa da, qadın eyni zamanda çox güclü bir qüvvədir. Amma güc birlikdədir. Allah Taala'dan ağıllı bu kainatda heç bir varlıq yoxdur. Hər birimiz bəli. Allah Allah. Daha da güclü olur. Dalda danışmırıq, deyirik, heç o mində bir dəfə, seçiləsin, ildə bir dəfə, bizim bu kəndə gələsin, bu cəmaatla maraq, ildə bir dəfə. O, tam kəlmin gündə düşməyə. Mənə Ayten deyərləri, Ayten. Təşmiş iyi olsa. Ama niyə, ah, sudan şey yaxşı olur. Ragif Nazım oğlaydı mən, Ragif Nazım oğlaydı. Bir dəqiq, üzr istəyirəm, aqsaqqal davranışı. Dəni, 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 yani ters olmasın. Hala ki indiye kadar bizim ses vereceğimiz namıza. Benim adım Ağar Ağar. Ağar Ağar Ağar. Başıma dönerim. 25'inde ben televizyondum. Benim milyonlar baka baka. Ben sözümü değilim. Belli ben işte 125 efendim işte ne de spiker ve muavin olur. 128 yerde adamın yanında ben o sözü niye de demeyeyim. Bak burada ben Tahir Kerim'de dedim ki səni bu gün görmüşük bilən. Səni görməyəcək. Bu beşində bir görməmişik. Gələndə qoruyacağıq. Yo, bir dənə deyim ki, qarmasovu ölüm hökmü çıxartmışam. Mən başqa namizədlərəm. Saxla bir rəqabət alıram. Televiziyanı Qafqazda mən yaxın hissəni deyirəm. Qafqazda, amma baxır o cümlədən də bizim düşmənlərimiz. Bəli. Düşmənlərimiz. Adi bəhlə, hər kəsim çıldan böyümüşəm, mən belə problemli olmaq nədir? Bugün mediamızı bugünə salan adamlar, cənab prezidentin son sərəncamlarına görə artıq yoxdurlar. Və televiziyada yavaş-yavaş düzəlməyə doğru gedir, mediada doğru gedir. Mən özüm media işçisiyəm, mən açığım deyirəm. Mən bəzən xəcalətlərim. Bəli, mən sizə razıyam. Çünki mediamızı bu günə qoyasınız. Məni həmişə deyirlər ki, sən qorxmursan, deyirsən, sənin müəyyən orada Facebookda yazdılar, sən o efirdə oxudun ki, falan yerdə bizdə su yoxdur, o yoxdur. Deyirəm, mən niyə qorxmalıyam? Dövlət başçısı deyir ki, ay media, ay mətbuat, çıx dedən o problemləri, sənin işindir o. Biz hamımız xəbərdar, amma o balaca aşağıda olan məmurlar var, onların çoxusu məni kimilərə süni əngəllər törədirdi. Amma bütün bunlara baxmayaraq, bugün mən buradayım, çünki dünyada ən böyük biclik düz olmaqdır. Düz olmaqdır. Bilirsiniz, bu millət vəkili kürsüsüdür. 5 il ola bilər, 10 il ola bilər, 15 il ola bilər. Amma xalq, bu kürsü zat hamısını qoyuram qırağa millət vəkilliyini. Amma xalq həmişə buradadır. Xalq həmişə mənə yaxındır, mənimkidir. Ona görə də, yəni yenə deyirəm, mən sizə burada durum, mənə səs verin, ona görə yox. Siz özünüz də görəcəksiniz və azdan çoxdan bu cəmaat məni tanıyır. Mənim şəkillərim, bu günlərim orada aslanda. Cəmaat keçənlər, aa, bu qızdır, bu qız burada deputat olacaq, onun başına dönərəm, deyir, gedəm, nə vaxt deyirik, şəxsiyyət vəsiqəmi gətirin, bizimkilə başı sağa, uşaqlar. Xala, şəxsiyyət vəsiqəsi lazım deyil, ayın 9-unda gəl, bir dənə orada bir dənə Ayten olacaq, Aytenlə. Tap, bir dənə quş qoy, sonra özündə biləcəksən ki, bu qız işləyən qızdır. Mənim şəkillərimi cırırlar, cırırlar, yenə də deyirəm, amma bu mənə daha da böyük gücü verir. Bir dənə şəkil cırırlar, deyirəm, üç dənəsini yapışdırın. Üçü var, cırıblar, problem deyil. Onun yapışdırın, daha da yap.
Sizdə şəklim yoxdur. İndi yapışdır. Yəni deyirəm olmaz yəqin ki bizdə. Olmaz. Zobislər durublar. Zobislərə də gətirən kimi durublar. Çox sağ ol. Hoş gəldiniz. Allah sizə razı olsun. Səni seçək, seçək. Ondan sonra biz Dilənçiliyi yox. Əgər hər hansı bir insan kəsib ailədən balasını gətirir, bugün onun imkanı yoxdursa, o qədər Azərbaycanda imkanı olan oğulları var, o veriliş vasitəsilə görür. Bəli, mənə deyirlər, tez-tez, mənə ilk növbədə müzakirə edirlər ki, sabah orada millət vəkili nə üçündür? Milli hər hansı bir qanun layihəsi müzakirə olunanda o cəmatının sözünü desin. 65 yaş pensiya həddinə, pensiyaçılar, ağsaqqallar, ağbirçəklər nə qədər yaxınlaşırlar ki, o məsələ müzakirə olunanda millət vəkili olacağını təqdirdə mütləq bizim sözümüzü çatdır baş üstə. Deyirlər uşaq pulları məsələsi, gözüm üstə, müzakirə olunanda baş üstə, bəs millət vəkili nəyə görə seçilir bu cəmaat, bu millət öz vəkili nəyə görə seçilir? Sabah Milli Məclisdə qanun layihəsi müzakirə olunanda sizin hamınızın sözünü mən çatdırım, başa düşürsünüz? Böyük məmnuniyyətlə baş üstə, baş üstə, baş üstə. Və mən demişəm, bəzən elə millət vəkilləri özümün də elə Bakıda orada bəli seçmişik, yanımızda bus keçir, bus keçir, salam da vermir. Qohumlarıma, ailəmə, hamıya tapşırmışam. İndiyə qədər bir dəfə hamıya salam vermişsinizsə, cəmaatın salamını almışsınızsə, sabahlarım insanların mənə səs verəcəyi təqdirdə, hətta ondan sonra da iki dəfə salam verin cəmaata. Deməsinlər ki, buna baxaya göynə gedirlər, elə bir şey olmasın. Hər birinizə təşəkkür eləyirəm. Çox sağ olun, bu soyuqda dona-dona gəldiniz burada, mənimlə görüşdünüz, bölüşdünüz. Allah sizin hamınızı var eləsin. Bir dənə axşamı var, deyil, razı. Hansı bir apanentimin ola bilsin ki, kimsə məni çox istəmək bilər, gəlir, heç bir problemi, mən 100 manat deyirəm ki, amma qoşuna gəlir. Amma, mən qeyd etməzdim, əsas odur, gedin, ayın 9-unda hamınız seçkilərə gedin, qoymayın sizin adınızın, soyadınızın qabağında boşluq olsun, bülletinlər boş qalmasın. Ayət əsasın. Səs verir. 65 yaşında adam gəlir. Elə ən birinci bizdə, o da problem, bəli, da qaldırın, nə qaldırın o zaman? Qardaş, mən efirdən 20-di deyirəm ki, doğrudan da bizim bugün işləyən millət vəkillərimiz var. Aşbada var, daxildə var, var vallı elələri. Bu, indi bizimkilər qeyri bu dairədə görmüşsə, mən sizi qınamıram, vallı qınamıram.